Balakəndə yağan leysan yağışlar ciddi fəsadlara yol açıb. Rayonun Kateh kəndinin əksər evləri su altında qalıb. Hadisə gecə saatlarında rayonun Kateh kəndində baş verib. Adı kimi dəliliyi ilə seçilən dəli çay daşıb. Rayon ərazisinə yağan leysan xarakterli yağış nəticəsində çay məcrasından çıxıb. Məcrasından çıxan çay evlərin əksəriyyətinin zirzəmlərini və həyətlərini su altında qoyub. Dəli çayın daşması nəticəsində avtomobil körpüsü uçub və Kateh kəndinin bir hissəsi ilə əlaqə kəsilib. Kənd sakinlərinin sözlərinə görə son 60 ildə dəli çay ilk dəfədir ki, bu səviyyədə daşır. Əkdiyimiz bütün tərəvəz məhsulları su altında qalaraq məhv olub deyə əhali bildirib. Pəncərədən baxdım, gördüm ki, çay gəlir sən. Yəni, həyatımə dolursan. İndi özünüz görürsünüz ki, vəziyyət gərgin olaq, gərgindir. Bütün bağızada həyat, bacadam, bütün dolub lir içindədir. Saat harada, saat 3-də bir durmuş, heç nə yox idi. Bir 6-nın arası durdum, bütün səsindən burada cəbir yıxıldı. Gəlir baxıram, mağazində çarş verib, bütün oraya içəri su vurubdu. Mağazin körübdü, həyatda təzə yığılıb, qoyan sarımsaq vardı, tonda yığan sarımsaq su aparıb. Burada iki dənə körpü vardı, biri sol tərəfdən, biri sağ tərəfdən. Dördün yarısında gəlib möhkəmsin, ikisini də körpünü uçurdu. Mənə 67 yaşım var, amma bir dəfə bu fəlakət belə olub. Gecənin qaranlığında gürültü ilə gələn çay hər kəsi qorxuya salıb. Suyun zərbəsindən əksər evlərin hasarları tamamilə uçub. Qaz boruları qırıldığından kəndə təbii qazın verilişi dayandırılıb. Aidiyyatı qurumlar səhər erkəndən fəsadların aradan qaldırılması istiqamətində işlərə start veriblər. Bununla yanaşı günorta saatlarında həyətlərdən su çəkiləndən sonra kənd sakinləri çayın gətirdiyi qalıqları təmizləməyə başlayıblar. Bütün kanallar təmizləməyinə baxmayaraq, özünüz gördüyünüz kimi daşıbdı. Daşdığına görə çoxlu həyat yanılarda yüyülübdür. Bütün idarənin texnika cəlb olunubdur rayon üzrə selə qarşı mübarizə aparmaq üçün. Dəli çayın daşması nəticəsində Kateh kəndində 700-dən çox evin həyətinə və zirzəmisinə su dolub. İlkin Piranov, Fərqanə Səfər, Space Balakən.